Salam, xoş gördük. Sual vaxtının bugünkü qonağı Anar Məmmətli. Anar Məmmətli seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzini təmsil edir və Bənövşə Mahmud qızı, Bənövşə xanım psixopedaqoqdur. Və bugünkü söhbətimizdə birinci olaraq sualımı Bənövşə xanımdan başlamaq istəyirəm. Ona görə ki, siz dediniz ki, siz 20 yaşlı gənc, intihar etmiş Sevil Atakişeva ilə ötən il əlaqə saxlamışsınız və o sizə öz problemlərindən danışıb. Zəhmət olmasa bizə deyərdiniz, nə idi onun, nələrdən şikayətçi idi? Sevil mənə müraciət eləyəndə 19 yaşı var idi və mən onun ümumi olaraq Facebook üzərindən qrupda etdiyi paylaşımını görüb kömək təklif eləmişdim. Buna əsasən mənə müraciət eləmişdi. Lakin bizim real görüşümüz olmamışdı. Sadəcə olaraq virtual şəkildə öz problemlərini məndən bölüşmüşdü. Onun problemləri ailə daxili problemləri idi və mən Sevinin intihar xəbərini eşidəndə öncə həmin söhbət elədiyim xanım olduğunu bilməmişdim. Daha sonradan məlum oldu mənə. Bəzi insanlar yanlış anlayıblar bu barədə ki, mən özüm birbaşa məndə olan yazışmaları birbaşa təqdim eləmişəm. Elə deyil əslində qalsa. Məsələ belə oldu ki, mənə jurnalist bir xanım yazmışdı ki, bəs siz Sevil xanımla yazışmısınız, sizin yazışmalarınız yayılıb. Mən də buna əsasən 102 xidmətinə zəng elədim və doğrudan gördüm ki, həmin bu xanım mənim yazışdığım xanımdır. 102 xidmətinə zəng elədim məndə olan materialları polisə təqdim etmək üçün. 102 xidməti bunu qeydə aldı, yəni geri dönüş gözlədim. Sözün düzü açıq deyəsi olsam, 102 xidməti biraz laqeyd yanaşmışdı bununla bağlı. Yalnız mən mediada çıxış etdikdən sonra mənə polisdən müraciət gəldi və mən polisə prokurorluğa gedib təqdim elədim. Yəni, hansısa bir insanın ölümü mənim özümün reklamı üçün söz mövzusu ola bilməz. Yəni, mən o qədər insaniyyətimi, mənəviyyatımı itirməmişəm ki, gənc bir qızın ölümü ilə reklam edim özümü. Sevilin problemləri yeniyetməlik və gənclik dövrünün qarışıqlığından yaranan ailə daxilində olan sıxılmalardan ibarət idi. Bir növ psixoloji təzyiq idi və o ümumilikdə həm atasından, həm də anasından narazı idi və digər müsahibələrdə də qeyd eləmişəm bunu ki, adi bir evin içərisində bacı-qardaş olduqda onlar bir-birinə nisbətən digərinə sevgi və yaxud da diqqət, qayğı çox olanda qısqanma problemi yaranır, paxıllıq yaranır arada. Sevinin də atasının bildiyimiz kimi kənarda başqa bir ailəsi də var idi, başqa uşaqları da var idi və bu da Sevilə pis təsir edirdi. Qısqancıq yaratmışdı onda həm də bu məsələ. Həmçinin Sevilin fiziki qüsurlu bir qardaşı da var idi. Onun vəziyyəti də Sevilə çox pis təsir edirdi psixoloji cəhətdən. Çünki qardaşını sevirdi, qardaşını elə görmək istəmirdi. Ailəsində olan sevgisizlik Sevilə mənfi təsir göstərirdi. Onu depressiyaya salırdı. Və həmçinin həmin dövrdə bildiyimiz kimi karantin də başlamışdı. Karantin dövrü kəskinləşməyə başladı. Sərt qanunlar. Amma mən sizə bir şey bildirim ki, onun ailəsi ilə biz əlaqə saxlamağa çalışdıq, amma bu mümkün olmadı. Amma yerli media müsahibəsində ailəsi, atası, ailəsinin digər üzvləri sizin dediklərinizi təkzib eləyirlər. Yəni, tək sizin yox, ümumiyyətlə, mediada gedən, onlar haqqında olan iddiaları təkzib eləyirlər və deyirlər ki, belə şey olmayıb. Sevilə münasibətlər çox yaxşı olub, atası əlaqələrinin çox yüksək olduğunu deyir, vaxtaşırı onunla... Sevil mənə əslinə qalsa atası ilə arasının anasından daha yaxşı olduğunu qeyd eləmişdi. Sadəcə olaraq, Sevil demişdi ki, mənə sanki anam atamın digər ailəsinin olmasının, həmçinin qardaşının fiziki qüsurlu olmasının, bir növ bəxtinin gətirməməsinin acığını məndən çıxır. Sonra necə oldu?
proseslər, məsələn, sevirləsiz, əlaqəniz davamlı elədi? Çox qısa bir müddət ərzində ünsiyyət saxladıq virtual şəkildə, yazışmalar şəklində. Orada bəzi insanlar... Sizin o, üzr istəyirəm, sözünü kəsirəm, o paylaşdığınız həmin yazışmalardandır, eləmi? Bəli, həmin yazışmalardan başqa yazışmalarımız olmayıb. Çünki Sevil özünü yazışmalardan sonra artıq yaxşı hiss elədiyini orada da qeyd elədi ki, mən artıq özümü yaxşı hiss eləyirəm və o... Nəinki intihar etmək, hətta qatil olmaq fikrində belə olduğunu mənə demişdi ki, mən insanlıqdan çıxmaq istəmirəm və s. Biz biraz söhbət elədik. Bu söhbətlərin içərisində əlbəttə ki, hər bir gəncə məxsus olan ilişki söhbətləri də var idi. Mən ondan şəklini istəmişdim, ona görə istəmişdim ki, çünki hansı oğlan ona çirkin olduğunu demişdi. Mən sadəcə olaraq ona pozitiv enerji vermək üçün və ona əslində çirkin olmadığını sübut etmək üçün şəklini istədim ki, bax, əslində qalsa sən çox gözəl qızsan. İndi o qarşı tərəf sadəcə olaraq yəqin ki, qisas almaq məqsədi ilə sənə belə bir şeylər deyib, qəlbini qırıb. Bilirsiniz ki, xanımlar da belə şeylərdə daha çox həssasdır ki, kimsə onlara çirkin və yaxud da görünüşü ilə bağlı nəyəsə deyəndə qəlbləri qırılır. Ki, ona görə bu kənardan onlara dəstək lazımdır, öz güvəninin qırılmaması üçün. Və bir də Sevilin həm qatil olmaq psixologiyasında, həm də intihar psixologiyasında olmasını nəzərə alaraq mən yayındırıcı söhbətlər etməyə çalışmışdım. Burada mən sosial şəbəkədə təzyiqə məruz qaldım həmin o suallara görə. Məsəl üçün, bürcü nədir, atanın, ananın bürcü nədir deyə suallar vermişdim. Əslində qalsa bunlar yayındırıcı suallar idi ki, onun fikri biraz yayınsın, mənfi emosiyalardan, mənfi enerjidən biraz çıxsın. Biraz gülməli, zarafatlı yana söhbətlərimiz alınsın və yavaş-yavaş başa düşsün ki, onun fikirləri əslində qalsa yanlışdır və əslində qalsa hər bir ata-ana kimi onun ata-anası da onu sevir. Sadəcə olaraq böyüklər gərginliyə məruz qalır. Ola bilir ki, bu hər bir ailədə söz-söhbət olur və s. Mən bunu ona dolayı olunan və yaxud da birbaşa başa salmışdım və onun özü də hətta mənə demişdi ki, çox sağ olun, təşəkkür edirəm, mənim ağlım artıq başıma gəlib. Mən suallarım var, sadəcə indi Anar bəydən soruşmaq istəyirəm ki, Anar bəy, Sevil Atakişiyevanın məsələsi və ona oxşar bu son günlərdə, yəqin ki, siz də izləmişsiniz mətbuatda başqa, belə 20 yaşlarında olan gənc qızların intiharı bu Sumqayıtda, Mingəçevirdə də belə hadisələrin baş verməsini biz görürük. Nədir bunların səbəbləri? Ümumi olaraq gənclərin belə yayılan xəbərləri nəyin göstəricisidir? Necə həll eləmək olar bu məsələləri? Psixoloq Bənövşə xanım çox maraqlı izahat verdi. Yəni, bir hadisənin üzərindən yürüyərək, bir gəncin həyatında onun yeniyetməlik və gənclik dönəmində üzləşdiyi psixoloji sarsıntılar və onunla mübarizəsi, eyni zamanda həmin mübarizə dönəmində onun ala biləcəyi sosial dəstəklə bağlı bir ümumi mənzərəni yaratdı. Mənə elə gəlir ki, Azərbaycanda Sevil xanım kimi ruhu şad olsun, onun qədər bu ağır psixoloji dönəmdən keçən insanlarımız çoxdur. İstər qadınlar, istərsə də kişilər. Çünki bu bütün bir sıra cəmiyyətlərə xas bir məsələdir. Çünki elə məqamlara toxundu ki, həmin məqamlar Azərbaycan cəmiyyətində deyil, başqa ölkələrdə də ailələrdə ortaya çıxa bilərlər. Tutalım ki, ailənin də müəyyən fərdlər arasında qısqanclığın və yaxud da həsəd hissinin yaranması, ailədə valideyn uşaq münasibətlərində problemlərin ortaya çıxması. Amma müəyyən cəmiyyətlər, inkişaf etmiş cəmiyyətlər bu prosesi aşırlar. Yəni, o dönəmi maksimum şəkildə adlaya bilirlər. Bunun üçün, tutalım, imkanlar yaradılmalıdır. Yəni, cəmiyyət ailədə özünü tapa bilməyən, ailədə problemləri olan, psixoloji bir travmalar yaşayan gəncləri xilas edə biləcək səviyyədə olmalıdır. Yəni, cəmiyyətin bununla bağlı müxtəlif təsisatlar olmalıdır. Dövlət və qeyri-dövlət. Tutalım ki,
insanların nasüləh vaxtının səmərəli keçirilməsi ilə bağlı, xüsusilə də bölgələrdə gənclərimizin çox üzləşdiyi ciddi problemlər var. Yəni, tutalım, 16-17 yaşa çatmış qızlar bəzən olur ki, onların küçəyə çıxması, müxtəlif ünsiyyət qurması, sosiallaşması, dostluqları qurması, münasibətlər yaratması ciddi təpkilərlə müşahidə olunur. Cəmiyyət və mikro mühiti onun, ailəsi, qohumları, eyni zamanda cəmiyyət buna hazır deyil. Yəni, bir mühafizəkar yanaşma olur. Misal üçün, tutalım, Sovet dönəmində belə bir şey vardı ki, qızlar, yəni insanlar gənc yaşlarından başlayaraq pionerlər evinə gedirdi, yaradıcı mərkəzlərə yazılırdılar, toxuculuqdan tutmuş, tutalım ki, idman dərnəklərinə qədər müxtəlif şeylər olurdu. Və o dönəmdə dövlətin də bir total nəzarəti vardı ki, bu pionerlər evi, yaradıcılıq evi, yeniyetmələr evi çalışsın, işləsin. Yəni, insanlar sosiallaşmaq üçün bir məhdud dozda bir imkanlar vardı. İndi yalnız sosial media hesabına tutan, sosial media ortaya çıxıb, amma icma təşkilatları, icma qrupları, ictimai birliklər, eyni zamanda yaradıcı birliklər ilə bağlı ölkədə çox ciddi problemlər var. Yəni, vətəndaşların birləşməsi, müxtəlif təşkilatlanması, eyni zamanda Sevil xanım yaşda olan qızların, tutalım ki, çox rahat şəkildə ailədə görmədikləri diqqəti, ailədə özlərini tanıtmaqla bağlı, təsdiqləməklə bağlı problemlə üzləşəndə cəmiyyətə, ailədən kənar cəmiyyətdə, ətrafda özlərinə yer tapması, özlərinə bir dəstək alması, özlərini göstərməsi, özlərinə müvafiq tutalım ki, eyni fikirdə olan insanlarla bir araya gəlməsi məsələsini həll edə bilmirik, cəmiyyət həll edə bilmir. İkinci bir məsələ dövlətin bu proseslə bağlı nəzarətinin yüksək səviyyədə olmamasıdır. Çünki dövlətin müxtəlif strukturları var. Təhsildir, tutalım ki, məsələn, təhsil başa çatmış, 18 yaşına çatmış, orta təhsilini bitirmiş şəxslərin sonradan taleyi ilə bağlı dövlətin də bir qayğısı olmalıdır ki, bu adamlar ali məktəbə daxil oldularmı, olmadılarmı? Üstəlik də ki, bu intihar eləmiş xanım heç təhsildən aralanmayıb, yəni ali təhsil pilləsində davam etdirilmiş. Yəni, ali təhsil dönəmində də eyni şəkildə universitetlərdə psixoloji dəstəyi verə biləcək mərkəzlər olmalıdır. Məsələn, misal çəkim Qərb universitetlərindən tutalım. Qərb universitetlərində belədir ki, elementar bir hadisə ilə bağlı kimsə hansısa problemlə üzləşəndə universitetin xüsusi servisləri olur ki, oradan dəstək ala bilirlər, müraciət edə bilirlər. Amma bu universitetə qəbul olunan hər bir şəxsə dönə-dönə təkrarlanır ki, siz tutalım ki, qısnamaya məruz qalsaz, siz hər hansı maddi çətinliyiniz olsa, psixoloji çətinliyiniz olsa, hətta dərslərinizin öhdəsindən gələ bilməsəniz, imtihanlar dönəmində hansısa ağırlıqlarınız olsa, müraciət edə bilərsiniz. Məsələn, bu yaxınlarda bir xanım söhbət edirdi. Qarabağda 44 günlük müharibə gedən vaxtı Amerikada universitetdə təhsil alırmış. Universitetin fakültə rəhbərlərindən biri zəng edir, onun psixologiyasından maraqlanır ki, bu dərslər, bu imtihanlar sizin üçün ağırdır, çünki sənin ölkə müharibə yaşayır. Biz universitetə düşündük ki, sənə zəng edir, sənin düşüncələrindən, keçirdiyin o emosional durumla bağlı bir maraqlanaq, yəni hər şey qaydasında mı? Əgər emosional durumun normal deyilsə, bəlkə imtihanları heç iştirak etməyərdin və s. və ilə axır. Yəni, insanlara fərdi bir yanaşma var universitetlərdə. Bizdə bax, bu missiyanı dövlət öz üzərinə götürüb həyata keçirə bilmir. Hər bir fərdə spesifik yanaşmaq, ekskluziv yanaşmaq, onun qayğılarına maraqlanmaq ki, yəni insan mərkəzçi yanaşma dövlət siyasətində çatışmır. Bu, Təhsil Nazirliyinin fəaliyyətində də özünü göstərir, Daxili İşlər Nazirliyinin fəaliyyətində də özünü göstərir, prokurorluqda da özünü göstərir və başqa strukturlarda da. Və nəhayət, cəmiyyətdə bir mühafizəkar yanaşma var ki, ata həqiqətən, valideyn həqiqətən
övladının həyatı üzərində söz sahibidir. Amma unudurlar ki, tutam 18 yaşına çatmış bir insandan söhbət gedir, vətəndaşdır artıq. Onun bir sıra hüquqları var. Səs vermə hüququ var, mülkiyyət hüququ var, seçmə-seçilmə hüququ var. Artıq bu formalaşmış bir şəxsiyyətdir. Bunun seçimlərinə hörmət etmək lazımdır. Və düşünmək lazım deyil ki, 18 yaşdan sonrakı dönəmdə də artıq bunun bütün qərarları üzərindən sərəncam vermək funksiyası valideynlərə məxsusdur. Bax, bu yanaşmanı, bu təfəkkürü tənqid edəndə fəallar, ictimai birliklər, qruplar dövlətin dəstəyi çatışmır. Dövlət bu mühafizəkar təfəkkürə qarşı çıxış etməlidir. Parlamenti çıxış etməlidir. Ailə və uşaq komitəsidir, bu qadın komitəsidir, çıxış etməlidir. Daim bu təfəkkürü rədd etməyə çalışmalıdırlar ki, valideynlər hər zaman ağıllı qərarlar verə bilməzlər. Ümumiyyətlə, bir şəxsiyyətin həyatda ayaq tutması, özünü təsdiqləməsi üçün müstəqilliyi çox önəmlidir. Yəni, bax, bu məsələlər ki, ortaya çıxır, məişət zorakılığında biz rastlaşırıq, dövlətin üzərinə düşən bir sıra öhdəliklər var ki, onları yerini yetirmir və nəticədə cinayətlər baş verəndə, ölümlərlə nəticələnəndə biz görürük ki, dövlət öz üzərinə düşən öhdəliklər lazımsa yerinə yetirmir. Yəni, biz öhdəliklərin sferası genişdir. Mən burada hamısını açıqlasam, yəni sadalamağa başlasam, vaxt alacaq. Qısaca onu demək istəyirəm ki, bax, bu öhdəlikləri yerinə yetirmədiyi üçün, dövlət öz üzərinə düşəni icra etmədiyi üçün bu cür cinayətlər baş verəndə biz artıq istəsək də, istəməsək də bunu siyasi xarakterli cinayətlər hesab etməyə məcbur olduq. Çünki mahiyyət etibarindən baş verən bu zorakılıq hadisələrində, ölüm hadisələrində bir siyasi fəaliyyətsizlik var. Öz üzərinə düşən, dövlətin üzərinə düşən öhdəliklərin laqeydlik var, etinasızlıq var. Strukturlar, müxtəlif dövlət strukturları olsun və s. Belə hallarda təbii ki, dövlətin parlamenti, dövləti təmsil edən parlament, məhkəmələr, hüquq mühafizə orqanları lazım da çalışmırlarsa, öz önə düşən öhdəliklər yerinə yetirmirlərsə, baş verən qadın cinayətləri də, bu ölümlər də, intiharlar da siyasi mahiyyət kəsb eləməyə başlayır. Mən Anar bəyin fikrinə əlavələr eləmək istəyirəm. Dediklərində hamısında haqlıdır. Sadəcə olaraq onu qeyd edeyim ki, insana 18 yaşından yox, elə lap uşaqlıqdan fərdi olaraq yanaşmaq lazımdır ki, o öz haqlarını, hüquqlarını birdən-birə 18 yaşına deməsin ki, mənim 18 yaşım var, mənə hər şey eləmək olar. 18 yaşına qədər dözüb-dözüb birdən partlayış olur o. Artıq o zərərli vərdişləri elə bilir ki, bu böyüməkdir, içki içməkdir, siqaret çəkməkdir, hətta narkotik istifadə eləməkdir və yaxud da cins əlaqədə olmaq və s. Bunları kiçiklikdən, lap uşaq yaşlarından, hətta onu deyə, onu deyə bilərəm ki, uşaq ana bətninə düşəndən bəri bir ana, uşaq, ata, həmçinin ata uşağı ilə təmasda olmalı, ünsiyyətdə olmalı, ona hər daim anlayışla yanaşmalıdır. Bizdə çox təzadlı məqamlar var. Məsəl üçün, qız uşaqlarını misal götürək. Çünki Azərbaycanda ən çox təzyiqə məruz qalan namus məsələsi və s. kimi mövzularda adları çəkilən qadınlar, xanımlar və qız uşaqlarıdır. Məsəl üçün qız uşaqları... Bizdə uşaqları, daha doğrusu statistika yoxdur. Biz bunu hələ ki, yəni rəsmi olaraq bilmirik ki, bu kimdir. Amma siz hər halda bu sahədə işləyirsiniz. Əgər problemlə sürəkli, vaxtaşırı bu problemlərlə özləşirsinizsə... İşləməyən adam belə, adi müşahidədən belə nəticə çıxarmaq burada çox asandır. Çünki Azərbaycanda qadınlarımıza da, kişilərimizə də elə şərait yaratmalıyıq ki, onlar səhv eləyəndə onlar qaçacaq yer axtarmasınlar ki, atam, anam məni cəzalandıracaq. Atam, anam məni dünyanı dar edəcək. Boşanmış xanımlar var ki, ata evinə qayıdanda daha dəhşətli şeylər yaşayırlar ki, ər evində onları yaşamırlar. Siz o zaman nəzərdə tutursunuz ki, maarifləndirmə birinci ailədən başlamalıdır. Bəli. Və bilirsiniz, mən bu məsələyə əlavə eləmək istəyirəm. Yəni, maariflənmək məsələsi dedikdə, dövlət üzərinə düşəni həyata keçirməlidir.
Azərbaycanda təhsillə bağlı qanunda da, təhsil konsepsiyasında da bir mənalı şəkildə qeyd olunur ki, bərabərlik, humanizm prinsipləri təhsilin əsas təməl prinsipləridir. Yəni, təhsil prosesi məktəbə qədərdən tutmuş, ta ailə məktəbə qədər təməl prinsipləri var. Humanizm, bərabərlik prinsiplərinə, universal o dəyərləri təbliğinlə məşğul olmalıdır. Ona görə də istəyir ana dil dərsi keçirsiniz, istəyirsiniz coğrafiya dərsidir, cəbir, həndəsə, fərq etməz, fizika, kimya, fərqi yoxdur. Prinsip olaraq humanizm, tarix dərsi olsun, humanizm, bərabərlik prinsipləri əsas götürülməli. Yəni, insan meyarı, insan dəyəri bütün təhsil, yəni 10 illik təhsil boyu, sonra 4 illik bakalavr dövrəmində və s. və sonraki dönəmlərdə təməl olmalıdır. Və təhsil nazirliyi də, təhsili icra edən struktur da bunun öhdəsindən gəlməlidir ki, ölkənin bütün ümumi təhsil məktəblərində bu prinsiplər təbliğ olunacaq. Yəni, siz tutaq ki, imkan verməməlisiniz ki, psixoloji proses dəyişdikcə, yəni belə deyək, qarşınıza məqsəd, təhsilin məqsədi odur ki, şəxsiyyət yetişsin. 5-6 yaşlarında təhsil prosesinə başlayan, təlim, tərbiyə alan, məktəbə gedən bir uşaq gələcəkdə bir şəxsiyyətə formalaşanda onun müvafiq dəyərləri olmalıdır. Yəni biz 5 yaşında uşağı ailə məktəbə, ümumi təhsil məktəbinə, orta məktəbə göndəririk və 17 yaşında qarşımızda humanizm dəyərlərinə, bərabərlik prinsiplərinə, universal dəyərlərə hörmət etməyən gənclərlə, yeniyetmələrlə rastlaşırıqsa, bu artıq təhsil sisteminin fiyaskosunu göstərir. Yəni, sorğu keçirək ki, 90-cı ildə, 92-ci ildə, 93-cü ildə anadan olmuş uşaqlar məktəbə gediblər və neçəsi bu günləri tutalım ki, cinsi bərabərliyə normal yanaşır, qadın-kişi bərabərliyinə normal yanaşır. Neçəsi tutalım ki, humanizm dəyərlərinə normal yanaşır, bərabərlik prinsipinə normal yanaşır. Mən şəxsən pessimistəm bu məsələdə. Mən hesab edirəm ki, Azərbaycanda təhsil sistemi üzərinə düşən bu missiyanı yerinə yetirə bilmir. Müəllimlərindən tutmuş, təhsildə cəlb olunmuş insanlara qədər mühafizəkar dünya görüşdə olan insanlardır. Onlar üçün insan dəyəri, humanizm dəyərləri, bərabərlik prinsipləri önəmli deyil. Yəni, önəmli olanlar var təbii ki, bizim parlaq müəllimlərimiz var, pedagoglarımız var, mən bunu istəyirəm. Amma söhbət çox böyük çoxluqdan gedir. Böyük çoxluqdan gedir. Və çoxlu sadədə nümunələr var. Amma bu məsələdə təhsil prosesini aparacaq struktur, icra strukturudur. Dövlətin bir, dövlət hakimiyyəti orqanının bir qanadıdır. Digər qanadı parlament. Parlament bu məsələdə aktiv olmalıdır. Amma biz görürük ki, deputatların böyük əksəriyyəti illərdir. Yəni, yaşlarından, cinslərindən, asılı olmayaraq susqundular. Onlar üçün bu mövzular... Hətta mən siyasətə qarışmıram deyən siyasətçilər də var aralarında. Amma mən bir şey deyim ki, amma rəsmi qurumlar həmişə ifadə eləyirlər ki, bununla bağlı qanunvericilikdə dəyişikliklər aparılır, milli fəaliyyət planı qəbul olunur. Mən, onlar imitasiya xarakterli addımlarda atırlar. Ombudsman aparatı nə dərəcədə bu mövzuların üzərinə yeriyir? Yəni, Gürcüstanın ombudsmanı qızların qaçırılması ilə bağlı. Azərbaycanlı kəndlərdə sos siqnalı çalır, həyəzan təbili çalır ki, Gürcüstanlı azərbaycanlılar erkən yaşlarından nigaha verməməlidirlər, qaçırılma olaylarından bağlıdır. Müraciət eləyir, Marnola, Dimanisiyaya gəlir, Qardabaniyada görüş keçirir, əhali ilə söhbət eləyir, dərdini dinləyir, ailələrlə danışır. O məsələ nə dərəcədə bizim ombudsmanın prioritetindədir? Mən xatırladığım qədərlə son hadisədə bu indi haqqında danışdığımız Sevil Atakişiyevanın məsələsində ombudsmanla bəyanat oldu. Sonra qadın ailə uşaq komitəsindən bu məsələ Azərbaycanda tendensiyadır. Yəni ombudsman institutu olsun, təhsil nazirliyi olsun, daxili işlər nazirliyi olsun bu məsələdə aktiv olmalıdır. Ümumiyyətlə məsələnin nə dərəcə siyasi olduğunu ortaya qoyan faktorlardan biri də Azərbaycanın indiyə qədər İstanbul bəyannaməsini imzalamamasıdır. Bəli, mən əslində onunla bağlı, bəli, onunla bağlı mənim sualım var idi. İndi əgər siz gəlmişsinizsə bu suala çıxdıqsa,
elə sualımı səsləndirim. İstanbul konvensiyasının gəlməyi, tətbiq olunmağı, Azərbaycanın bunu qəbul eləməyi vəziyyəti necə dəyişəcək? İstanbul konvensiyasının son vaxtlar Azərbaycana xarici beynəlxalq təşkilatların nümayəndələri də bunu Azərbaycana gəldikdə tövsiyə edirlər. Xarici ölkələrin nümayəndələri də, yüksək rütbəli insanlar da Azərbaycana gələndə son vaxtlar onların səfərləri zamanı Azərbaycana bu konvensiyaya qoşulmağa dəvət ediblər. Belə bir tövsiyələr var. Onun qəbulu, bu sənədin Azərbaycanın ora qoşulması nəyi dəyişəcək? İstanbul konvensiyasına qoşulmaq bu sahədə, yəni qadınların hüquqlarının, azadlıqlarının müdafiəsindən bağlı dövlətin üzərinə yeni öhdəliklər qoyacaqdır. Yeni mexanizmlərin işə salınmasına rəvaz verəcəkdir. Bu prosesdə vətəndaş cəmiyyətinin də rolu artmalıdır. Eyni zamanda siyasi partiyaların da rolu artmalıdır. Yəni, bu bir kompleks prosesdir. Dövlət üzərinə öhdəlik götürməklə dövlətin bir çox subyektləri bu prosesdə artıq yeni mexanizmləri işə salmalıdır. Misal üçün, Azərbaycanda Daxilişlər Nazirliyinin bir qaynar xətti olmalıdır ki, sırf məişət zorakılığı ilə üzləşən şəxslər, o cümlədən qadınlar dərhal müraciət etsinlər və bu dərhal qeydiyyatı alınsın, reyestri alınsın və bu proses izlənilsin. Yəni, daha çevirici, daha operativ, daha davamlı, sistemli şəkildə məşə zorakılığına qarşı mübarizə məsələləri ortaya çıxa bilər. Yəni, belə bir öhdəlik yarana bilər. Eyni zamanda vətəndaş cəmiyyətinin rolu arta bilər. Amma fakt bu gün görürük ki, vətəndaş cəmiyyəti institutları, qrupları Azərbaycanda məsələ zorakılığına qarşı mübarizədə, cinsi bərabərliyin müdafiəsindən bağlı bir sıra məsələlərdə institusional şəkildə mübarizə apara bilmirlər. Resursları çatmır, insan resursları, maliyyə resursları, amma ən önəmlisi hüquqi siyasi bariyerlər çoxdur. Yəni mövcud qeyri hökumət təşkilatları haqqında qanun və yaxud da ki, bir sıra hüquqi şəxslərin qeydiyyatı haqqında bağlı qanun rahat şəkildə 5-6 nəfərin bir yerə yığışıb bu məşə zorakılığı ilə bağlı, məsələlərlə bağlı, mən demirəm respublika səviyyəsində, xırda bir ərazidə, kiçik bir ərazidə qurum yaratmağa və buna qarşı mübarizə aparmağa imkan vermir. Hüquqi norma dəyişilməlidir. Sonra ikincisi, siyasi münasibət dəyişilməlidir. Yəni, siz yəqin ki, xatırlayırsınız. Bizim millət vəkili olmayan xanım, olmaq istəyən xanımlar Mərkəzi Seçki Komissiyasına gedəndə demişlər ki, gedin evdə bozbaşınızı pişirin, sizin nə işinizə qalıb deputat olmaq. Yəni, belə qafada, belə başda, belə təfəkkürdə olan insanlar təbii ki, İstanbul Konvensiyasına qoşulmaq istəməyəcək. Biz hara qoşulsaq da, nə qədər qanun qəbul edilsə də bu ölkədə, icrası yoxdursa, o qanunun da konvensiyalarında heç bir əhəmiyyəti yoxdur. Sevil Atakişiyevanın intiharında dilində təhqir olan, qınaq olan, beynində geri fikirli hər düşüncə olan, nə bilim, atasıdır, yaxşı edir, özü bilər, nə bilim, qız uşağı saat 8-dən 9-da evə gəlməz, 6-da evdə olmalıdır və s. kimi düşünənlər. Səhv eləyəndə uşağı lap betər səhvlərə sürükləyən valideynlər, onun düz yola çəkməkdənsə, oturub dost kimi söhbət eləməkdənsə, hamısı bizim bütün insanlarımızın əli qanlıdır. Yalnız Sevil Atakişiyevaya görə yox. İndiyə qədər nə qədər intihar edən yaşlısı, cavanı, kişili qadını, mən yalnız qadınlar üzərindən danışmıram. Hamımız günahkarıq. Şəxsən mənim özüm də günahkaram. Mənəvi cəhətdən əzab çəkirəm ki, o qız mənə deyəndə ki, mən özümü daha yaxşı hiss edirəm. Yəni, düzdür, arxasıca qaça bilməzdim, daha çox yalvara bilməzdim. İnsan özü istəkli olmalıdır ki, davamlı olsun konsultasiya. Amma yenə də özümü günahkar hiss edirəm ki, gərək davamlı surətdə mən onun hal-əhvalını soruşardım. Yerli mətbuata müsahibəsində atası deyib ki, mən heç vaxt onu döyməmişəm. Fiziki zorakılıq, fiziki zorakılıq tətbiq eləməmişəm ona qarşı. Ola bilər ki, hə, hansısa müddətdə qapazı vura bilərəm və ya belə səsləndirib ifadəni. Amma bu, yəni atalıq olub və ata kimi münasibət. Bəzən səs tonumu qaldırmışam, hirslənmişəm belə, amma digər faktları və ona qarşı səsləndirilən iddiaları təkzib eləyib. Şəxsən mən hər zaman bu misalı demək istəyirəm ki, psixologiya və pedagogika elmində hər ikisinin dəstəklədiyi bir fikir var ki, pis uşaq yoxdur, pis valideyn və pis müəllim vardır. Və biz
pis valideynin, pis müəllimin əziyyətini daimi şəkildə çəkirik. Valideynlər arasında olan uçurumlara da hər zaman uşaqlar düşür. O uşağın lap 35 yaşı olsun, fərqi yoxdur. Həmişə demirlər ki, valideynlər ki, uşaq hər yaşda uşağımdır mənim. Bəs niyə hər yaşda ona anlayış göstərmirik, sevgi, diqqət, qayğı göstərmirik? Bəzi valideynlər uşağa kapital kimi baxırlar. Böyüdüm, oxudum, işləsin, böyüyəndən sonra gəlib mənə baxsın. Onun borcudur mənə baxmaq. Bəziləri də belə yanaşırlar. Mən burada iki məsələyə toxunmaq istərdim. Bu da siyasi xarakter daşıyan məsələlərdir. O valideynlər ki, övladlarının qız ya oğlan fərq etmir, saat tutalım ki, 7-dən sonra, 8-dən sonra küçəyə çıxmasından narahatdırlar. Onda belə çıxır ki, həmin ərazidə, həmin bölgədə kriminogen durumla bağlı bir narahatlıq var. Yəni, vətəndaşlar dövlətin, ictimai əsasın müdafiəsindən bağlı siyasətindən etimad göstərmirlər. Burada bu məsələnin iki ucu var. Ya dövlət həqiqətən ictimai əsasın müdafiəsi ilə bağlı ölkədə tutalım ki, kriminogen durumun aradan qalxması ilə bağlı üzərinə düşən öhdəlikləri yerinə yetirmir. Ən azından insanlarda bir etimad anlayışı, etimad hissi formalaşdıra bilməyibdir. Ya da tutalım ki, vətəndaşlar bundan xəbərdardır, bilirlər ki, dövlət ictimai əsasın müdafiəsindən bağlı, təmin olunmasından bağlı, kriminogen durumun tutalım daha rahat, daha əlverişli olmasından bağlı üzərinə düşən işlərə yerinə yetirmir, amma bununla bağlı tələbkar deyirlər. Yəni, hər kəs çalışır ki, tutalım, qızı küçəyə çıxanda ona sataşan, ona söz deyən olmasın. Yəni, biz bu cür halları da görməzdən gələ bilmərik ki, dövlətin həqiqətən də üzərinə düşən məsələlər var, ictimai əsasın müdafiəsindən bağlı, kriminogen durumun daha sabit, daha əlverişli olmasından bağlı. Yəni, bir sıra məsələlərdə mənələ gəlir ki, bu məsələlər dövlətin bir üzərinə düşən, amma yerini yetirə bilmədiyi işlər kimi baxılmalı. Əgər silsilə xarakterli cinayətlər baş verirsə, sırf məişət zor müstəvisində, məişət zorlaçılığı müstəvisində, yəni atanın öz qızını öldürməsi və yaxud da ki, qaynatanın gəlini öldürməsi və yaxud da ər arvadı, qardaş bacı və s. bu kimi hallar silsilə xarakterli daşıyırsa və bunun motivasiyası, yəni bu cinayətlərin motivasiyası aradan qaldırılması yönündə dövlət öz önünə düşən işləri görmürsə, biz məcburuq ki, bu cinayətləri siyasi xarakterli hesab edək. Ona görə də bax, bu cür hallarla bağlı bir ictimai nəzarətin dövlət üzərində formalaşmasına ehtiyac var. İctimai nəzarəti kim formalaşdıra bilər? İlk növbədə təbii ki, siyasilər, siyasi qruplar, siyasi partiyalar fəal olmalıdır bu prosesdə. Vətəndaş cəmiyyəti təşkilatları, yəni 5-6 vətəndaş cəmiyyəti qrupu var, çalışırlar bu mövzuların üzərinə getsinlər. Amma dediyim kimi, onların da resursları çox məhduddur. Həm insani resursları, həm maliyyə resursları, həm də cəmiyyətin özündə belə vətəndaş cəmiyyətlərinin sərbəst şəkildə çalışmasından bağlı hüquqi-siyasi mühit çatışmır. Üçüncüsü isə jurnalistika, yəni media orqanları bu prosesi. Medyanda çox qısıtlayırlar, qarşılarına qadağalar qoyurlar, senzura var demək olar ki. Mən bir məsələni deyim. Sizlə söhbətimizdə qeyd etmişdiniz ki, Sevil Atakişiyevanın məsələsində burada məişət zorakılığı o qədər də yoxdur. Bəs siz necə hesab edirsiniz bu prosesi? Psixoloji təzyiq çox idi. Psixoloji təzyiq və sevgisizlik. Bu, məişət zorakılığının yəni, və yaxud da ki... Psixoloji şiddətin... Psixoloji zorakılığın bir növü. Bəli. Fiziki zorakılıq olmasa belə, psixoloji zorakılıq, psixoloji şiddət fiziki zorakılıqdan qat-qat artıqdır. Bir atalar misal var, deyir ki, qılınc yarası sağalar, söz yarası sağalmaz. Bir insanın mənliyi tapdalananda, qüruru alçaldılanda valideynlər buna qətiyyən diqqət etmirlər. Həmçinin pedaqoqlar, fərqi yoxdur, hətta iş yerində müdürlər və yaxud da bir yüksək vəzifədə işləyən digər çalışanlara diqqət yetirmirlər ki, bu qarşıdakı insandır.
onun psixoloji vəziyyəti elə bir anda, elə bir affekt halında ola bilər ki, sənin dediyin söz onun üçün son damla ola bilər. O ya səni öldürə bilər, ya başqasını öldürə bilər, ya da özünü öldürə bilər. Bənövşə xanım, bir şey də soruşum sizdən. Siz bu məsələlərlə, yəni burada həm psixoloji, həm fiziki zorakılıqdan gedir söhbət və Sevil Atakişiyevanın məsələsinə oxşar digər məsələlərlə hansı sıxlıqda qarşılaşırsınız iş fəaliyyətiniz müddətində? Hesabsız, hətta o dərəcədə. Hansı oxşarlıqları var, hansı fərqlilikləri var, hansı problemlərlə daha tez-tez? Azərbaycanın bir rayonu var və o rayonda bir kənd var ki, orada mütəmadi olaraq oğlan uşaqları təcavüzə məruz qalır və orada təcavüzə məruz qalan oğlanlardan biri şəxsən mənə müraciət edib, mən ona daimi olaraq kömək eləməyə çalışmışam. Şükür Allaha daha yaxşıdır indi. Nəinki o, yəni təcavüz olayları gizlədilir, örtbasdır edilir. Elə adamlar da təcavüz edir ki, həm də oğlan uşağı olanda və yaxud da qız uşağı olanda özləri utanırlar, çəkinirlər, qorxurlar ki, birdən valideynləri bunlara daha pis bir şey edərlər. Ya cinsi təcavüzü nəzərdə tutursun. Belə hallar varsa, bu özü dövlət adına hüquq mühafizə orqanlarının fəaliyyətsizliyini göstərir. Həmin kətdə gedək bir toplantı keçirək, deyək ki, biz gəlmişik burada, misal üçün, kitabxana açmağa, təhsildə, məktəbdəki vəziyyətlə bağlı danışmağa və yaxud da ki, bir ictimai siyasi mövzunu danışmağa, yerli idarəçilikdə vətəndaş icmasının iştirak. Hə, bilirsiniz nə olacaqdır? Polis töküləcək ora, həmin o Bakıdan getmiş nümayəndələri həbs edib aparacaqlar. 3-4 sutka saxlayıb və yaxud da bir neçə saat saxlayıb. Yəni, necə olur ki, hüquq mühafizə orqanlarının bu olaylardan xəbəri olmur. Yəni, bir kənddə, misal üçün, mütəmadi şəkildə mərkəz zorakılığına məruz qalan, mən indi mərkəz zorakılığına misal çəkəm, belə bir ailələr varsa, bir neçə ailə varsa, o kənddəki icra nümayəndəsi də bunu bilir, bələdiyyəsi də bunu bilir. Əslində qalsa, hamı da bilir, sadəcə olaraq susurlar. Bir ailədən gedir söhbət, mən hamıdan danışmıram. Yəni, mən dediyim kimi, diqqəti çəkmək istəyirəm dövlətin üzərində. Biz bəzən dövləti görməzdən gəlirik. Yəni, bizim cəmiyyətdə belə bir yayğın ənənə var ki, bizim xalq. Xalq deyil. Biz dövləti görməzdən gəlmirik. Bəzi çox məqamlarda dövlət bizi görməzdən gəlir. Dövlətin məsuliyyətini nəzərdə tutursunuz, səhv eləmirəmsə. Dövlətin konstitusiyayla üzərinə düşən öhdəlikləri var. Qanunlarla üzərinə düşən öhdəlikləri var. Yəni, dövlət orqanları. Dövlət qulluğunda çalışan insanlar, ona görə maaş alırlar ki, əmək pul alırlar ki, maaş alırlar ki. Onlar ictimai sazişin orada müdafiəsi, orada o proseslərin təhsil prosesi tutan nə dərəcə gedir. Məsələn, yenə edirəm, bir misal çəkim. Təsəvvüzə gətirin ki, hansısa bir kəndində, mən bu halı bilirəm, amma ad çəkməyəcəm, bir neçə kəndləri var ki, bir neçə sinif bir yerə yığışır, ingilis dərsi keçirilir. 5, 6, 7-ci siniflər bir yer. Burada artıq yaş psixologiyası və başqa amillər pozulur. Pozulur axı. Yəni, mən keçirilən dəstərdən danışıram ki, yəni 3 sinif yığılır bir yerə, onlara ingilis dərsi keçirilir. Hər sinifin ayrı proqramı olmalıdır, hər yaş başqa yaş qrupu var, başqa məsələlər var. Yəni, bu lazım olsa, bu pedagoglar, tutalım ki, metodistlər, 4-5 sinifi bir yerə yığıb, onlar üçün bir kitab hazırlayardılar da. Deyirlər ki, soruşmuşam ki, deyirlər, izah ediblər ki, burada müəllim çatışmazlığı var və s. Amma bu belə olmur, belə idarəçilik olmur. Mən bir məsələyə yəni, bizim vətəndaşların bu cür hallarla bağlı bir ictimai nəzarətinin formalaşmasına ehtiyac var. Amma ictimai nəzarət anlayışı amorf məsələ deyil, absurd deyil. Onu fikrimizdə canlandırmaq istəyəndə gözümüzün önünə gəlməlidir mikro qruplar, icma birlikləri, təşkilatlar, bunların yaranması üçün dövlət marağında olmalıdır. Yenidən gəldik biz dövlətin üçün, mən üzərinə. Yəni, mən düşünürəm ki, Azərbaycanda bax, bu mühafizəkar dünya görüşün yayılması, məişət zorakılıqları, cinsi bərabərliklə bağlı məsələlərdə geridə qalmağımız, qadınların, demək olar ki, ictimai həyatda zəif iştirakı,
eyni zamanda çoxsaylı belə cinayətlərin meydana çıxması, bütün bunlara kompleks yanaşmaq lazımdır. Və burada əsas belə deyək, söz sahibi olan, bu prosesdə fəaliyyətsiz qalan dövlət strukturlarının işini biz safsürük eləməli, biz ortaya çıxarmalıyıq. Yəni medianın da işi, vətəndaş cəmiyyəti də və siyasi partiyalar da aktiv olmalıdır. Yəni siyasi partiyaların çox sərt təpkiləri olmalıdır bu məsələlərlə bağlı, proqramları olmalıdır. Bu baş verməsə biz bu yöndə çox ciddi nailiyyətlərə nail ola bilməyəcək. Bu mənim yekun sözümdür. Uşaqlar, gənclərə universitetlər olsun, abituriyentlər olsun ki, abituriyentlər çox gərgin vəziyyətdə olurlar imtahanla bağlı. Son zamanlar mənə Sevil hadisəsindən sonra müraciət edən yeniyetmə və gənclərin sayı 1-10 demək olar ki, artıb. Aralarında abituriyentlər də çoxluq təşkil edir. Hətta Sevilin yaxınlıqlarında olan şəxslər də var ki, mənə kömək istəyirlər. Bəli, mən əlimdən gəldiyi qədər kömək edə biləcəm, amma mən bircə nəfərəm. Mən nə qədər insana kömək edə bilərəm? Bayaq dediyim kimi, siz təşkilatlanmalısınız. Yəni, təklifiniz psixoloji xidmətin daha əl çatan olmasıdır və dövlət dəstəyi ilə olmasıdır, institusional olmasıdır. Bəli, hətta... Belə insanlar təşkilatlanmalıdır. Mən bu məsələdə tərəfdarıyam, dövlətin müdaxiləsi minimum olmalıdır. Daha çox psixoloqlar, pedaqoqlar, müxtəlif gender fəallarıdır, aktivistlərdir. Bu kimi institutların, qurumların yaranması və ortaya çıxmasına imkan yaratmaq lazımdır. Yəni, cəmiyyətdən müdaxiləni aradan qaldırdıqca, bariyerləri aradan qaldırdıqca, məhdudiyyətləri aradan qaldırdıqca, bu cür mövzular istər-istəməz vətəndaş cəmiyyəti, vətəndaş qrupları arasında silsilə şəkildə, ardıcıl şəkildə, institusional səviyyədə müdafiə olunur və qaldırılacaq və bu problemləri aradan qaldırmaq olar. Yəni, dövlətin evlənməyə, uşaq tərbiyəsinə və başqa bu kimi məsələlərə yerlisiz, yerli müdaxilələri heç də problemlərin çıxış yolu deyil. Dövlət sadəcə, tutalım ki, təhsillə bağlı xidmət göstərir, o xidməti layiqincə görsün. Hüquq mühafizə ilə bağlı məsələsi, öhdəliyi var, onu lazımıza görsün. Yəni, tutalım ki, məişət zorakılığına yol vermiş insanlar var ki, bunlar cəmiyyətdən təzirid olunmalıdır da. Yəni, biz bu adamı tutub islah etməsək, bu sonradan daha ağır cinayət törədə bilər. Bu adamın, tutalım ki, bir problemi var, yəni bir həyat yoldaşını öldürə bilər, uşaqlarına xəsarət yetirə bilər. Amma bu adamlarla bağlı şikayətlər daxil olanda üstünə getmirlər. Yəni, bəzən görürsən ki, bir insan haqqında 3-4 dəfə şikayət olubdur, həmin şəxs tutalım, məsuliyyətə cəlb olunmayıbdır, barəsində heç bir inzibati tənbih və yaxud da ki, cinayət təqibi başlamayıbdır. Amma üstündən biri keçəndən sonra bizə işitirir ki, o kiminsə tutalım ki, zərər vurub və xəsarət yetirib, nəticədə qəsdən adam öldürmə hadisəsi baş verir. Bax, belə hallar var. Təşəkkür edirəm sizə. Mən çox istədiyim anlar. Çox sağ olun, Vənəşə xanım və Anar bəy. Minnətdarım sizə.